7-ci sinif zivanın birləşməsinə aid digər məsələ. Deyir, detalın qalınlığı 60 mm, zivananın qalınlığı 24. Bu halda yarığın və yanağının qalınlığı neçə millimetr olar? Düsturumuz necədir? S2 bərabərdir 0,5 vurulsun S0 çıxılsın A. Demişdim sizə ki, hər dəfə bir düstur bilməlisiniz. Bir düsturda nəyin nə olduğunu, sizdə imtahanda S0 yazmazlar, A-nı yazmazlar, S2-ni yazmazlar. Bilməlisiniz ki, hansını yerinə qoymaq lazımdır. Ona görə də bilin ki, S2 nədir? Yarığın və yanağının qalınlığı. 2 yazılıb, yarıq və yanaq ikisini götürəsiniz. Sonra S0 detalın qalınlığıdır. A, zivananın qalınlığıdır. Gəlin qoyaq yerinə hesablayaq. Dedik, S2-ni istəyir bizdən, bərabərdir. Düsturu yazırım, 0,5 vurulsun. Gəlin yerinə qoyaq. S0 oldu 60. Çıxılsın. A-mız da oldu 24. Bərabərdir. 0,5 vurulsun. 60-dan 24 çıxanda eləyəcək 36. Onu da 0,5-ə vuranda eləyəcək 18. Cavabımız B variantı 18. Yəni, çox sadədir bu məsələlər. Düsturu bilsəz və düsturda parametrlər nə olduğunu bilsəz, yerinə qoyub rahatlıqla hesablaya biləcəksiniz. Dedik, S0-mız oldu 60. Qoyduq 60-ı S0-ın yerinə. A-mız oldu 24. Qoyduq yerinə. 60-dan 24-ü çıxdıq. Vurduq 0,5-ə. Düsturun özündə var 0,5. Aldı cavabımız 18.